Türkiye'nin Konya şehrinde Anadolu Kartalı 2021 Beynəlxalq Taktiki Uçuş Təlimleri uğurla devam ettirilir. Azerbaycan da bu təlimlerde iştirak edir. Hərbi Hava Qüvvələrimizin uçuş heyeti təlimlere 2 adet Su-25 ve 2 MiG-29 qırıcıları ile katılıb. Uçuş heyeti şərti düşmənin yer ve hava hedeflerinin, eləcə də hava sərhədini pozmağa cəhd edən şərti düşmənin aşkar olunaraq məhv edilməsi üzrə döyüş tapşırıqlarını uğurla icra edir. Qeyd edək ki, iyunun 21-dən başlayan Anadolu Kartalı 2021 Beynəlxalq Taktiki Uçuş Təlimlərində Türkiyə və Azərbaycanla yanaşı Pakistan, Qətər və NATO'nun hərbi hava qüvvələrinin heyəti iştirak edir. Təlimlər iyulun 2-sinə dək davam edəcək.